Azərbaycanın Qarabağ İqtisadi rayonunda faydalı yataqların qanunsuz istismarı əleyhinə Xankəndi-Laçın yolunda keçirilən etiraz aksiyası 23 gündür davam edir. Keçən ilin dekabrın 12-sində səhər saatlarından başlayan aksiya ötən gecə boyu da davam edib. Təhlükəsizlik qaydalarına yüksək səviyyədə əməl olunan aksiyada gecə boyu heç bir insident baş verməyib. Etirazçılar həmişəki kimi bu səhri də Azərbaycanın dövlət himninin səsləndirilməsi ilə açıblar. Hazırda havanın şaxtalı olmasına baxmayaraq, ekofəallar yolun hər iki tərəfində hərəkətə maneət törətmədən üzərində Azərbaycan, Rus və İngilis dillərində yazılmış plakatlar qaldırıb şüarlar səsləndirirlər. Aksiya iştirakçılarının tələbləri ilk gündən olduğu kimi dəyişməz olaraq qalır. Belə ki, ekofəallar və gənc könüllər Azərbaycan oyaqdır, sərvətinə dayaqdır. Azərbaycan vahiddir, sərvətinə sahibdir. Ekoloji cinayətə son, stop ekoterror şüarlarını səsləndirirlər. Qeyd edək ki, Şuşa ərazisində Rusiya sülh məramlarının nəzarətində olan yolun bir hissəsində etiraz aksiyası Azərbaycanlı aktivistlər və ekoloji üzrə qeyri-hökumət təşkilatlarının üzvləri tərəfindən Qarabağ İqtisadi rayonunda ekoloji terrora son qoyulması tələbi ilə keçirilir. Aksiya iştirakçıları günlərdir ki, yüksək əzim, mətanət, qətiyyət nümayiş etdirirlər.